Rusiya Qarabağımızlı ordu yerdə bilər. Turkistan.az xəbər verir ki, bu barədə Ukrayna Ali Radasının rəsmi teleqramını yaydığı məlumatda qeyd olunur. İddia olunur ki, Moskva Ermənliləri qorumaq adı ilə Qarabağə müdaxilə edə bilər. Rusiyanın Qarabağə hibrid müdaxiləsi riskləri artırır. Son vaxtlar oradan narxa delici xəbərlər eşidilir. Erməni əhalisinə Rusiya pasportlarının paylanması haqqında məlumatlar var. Humanitar fəaliyyət bəhanəsi ilə Rusiya muzlu əskərləri bölgəyə cəlb edə bilər. İddia da kəy dolunur. Rusiyanın Qarağaqda Rusiya cermahsı kartına istifadə etmək Ermənə halı üzərindən bölgədə qalmaq planlarıdır deyil. Lakin Ukraynadan irəli sürülən bu iddianın hədəfinin Bakı-Moskva həddində problemlərin yaradılması, Azərbaycan ictimaiyyətinə Rusiya təhlükəsi haqqında xəbərdarlıq edilməsidir. Rusiyaya qarşı cəhphəni genişləndirmək istəyən rəsmi Kiyevin bu cür informasiyaların tərijlanmasında öz maraqları var. Milanov yenə Azərbaycanə qarşı şəhr və böhdən dola çıxış edib. Konkret.az xəbər verəcəyi bunu Dövlət Dumasının Vahid Rusiyadan olan deputatı Vitaliy Milanov deyib. Milanov Azərbaycanə qarşı şəhər və böhdən ibarət çıxışında Azərbaycanlıların nifrətini bir daha nümayiş etdirib. Azərbaycan Qarabağa gedən qazı kəsib və Qarabağın 120 min sakinini blokadada saxlamaqda davam edir. Qarabağda baş verənləri soyqırım adlandırmaq lazımdır. Azərbaycan dins əhali ilə müharibə aparır. Qarabağ minilliklər boyu Ermənistanın tərkibində olub. Azərbaycan hərəkətləri Osmanlı imperiyasının mövqeyinin ümumi təzahürüdür. Ona təslim olmaz deyə o tərənləyir. Milanov çıxışında vakiyis qenosid, insanlıqdan kənardır və s. bu kimi söz və ifadələrdən istifadə edərək Qarabağı qədim xristian torpağı, Ermənistan torpağı adlandırub. Milanovu bu qədər yandırıb tökən nədir ki, o Azərbaycanə qarşı bu qədər küfr tökür. Hətta Rusiya prezidenti Vladimir Putin Qarabağı Azərbaycan ərazisi kimi tanıdığını bəyan edib. Milanov Azərbaycanın soyqurumda dinc əhalini aclıq və soyuqda qırmaqda ittiham edir. Mironov Yekenburunun ucundakı Quraniyada rusların təöyrətdiklərini, milyonlarla Quraniyinə necə məfətt etdiklərini görmür, yoxsa özlərinə yaraşan adı bizə qoymazdı. Qarabağın təkcə dağlıq əraziləri deyil, düz istələri də Erməni torpağıdır. Konkret.az xəbər verir ki, bunu Rusiya lefilosof Qara dəniz-Xəzər regionu üzrə siyasi və sosial tədqiqatlar institutunun direktoru Viktor Nadein Rayevski deyib. Qarabağ Erməni torpağıdır. Üstəlik onun təkcə dağlıq əraziləri deyil, həm də düz hissələri də bura daxildir. Böyük Vətən müharibəsi illərində Ermənlərin verdiyi 65 marşal və generaldan 36 Qarabağdan idi. Türkiyə və İsrail dron zəvətləri olmasaydı Azərbaycan heç vaq qalib gəlməzdi. Arxaq tanımamış olsa da müstəqil Erməni dövlətidir və Azərbaycan ərazi bütövlüyü ilə heç bir əlaqəsi yoxdur deyən filosof sayıqlayıb Bu gözün o qədər tit ola var ki, yəqin bu dildə fəngiyatlara, sayıqlamalara filosofluğa görə veriblər. Erməni plastiklərinə görə həqiqəti deməyə dilləri gəlmir. Utanmadan həyəsizcasına yalan danışırlar. Yalan ayaq tutar gəlməz. Bu yalanlar da ermənlərin cibini boşaltmaq üçün istifadə olunur yəqin.